Əzizlər, efirdədirsə, demək ki, daha bir dəyərli sənətkarın həyat və taleyi yolundan danışacağıq. Bəli, bugünkü verilişimizdə Azərbaycan sənət sənaməsinin görkəmli simalarından biri, Azərbaycan milli teatr və kino sənətinə bütün ömrünü həsr etmiş xalq artisti, dövlət mükafatı laureatı Həsən Turabovun ötən günlərini vərəqləyəcəyik. Həsən Turabov varlığı və yaradıcılığı ilə bir məktəb yaratdı. Həmin o məktəblə bugün də addımlayan aktyorlarımız var. Dolğun fakturası, zəngin daxili aləmi, çılğın təbiəti bu aktyoru səciyyələndirən əsas xüsusiyyətlərdən idi. Gəlin, bir sujet var. İzləyək bərabər. Daha sonra... Sonra verilişimizi davam etdirərik qonaqlarımızla bərabər. Buyurun. Teatr sənətinin və kino lentlərin məğrur, yaraşıqlı, ağayana, səmimi siması Həsən Ağa Turabov. Tamaşaçı üçün unudulmaz və biri-birindən dəyərli qəhrəmanlar bəxş edən, çox rahatlıqla qəlbəri fəth etməyə bacaran peşəkar. Kiçik yaşlarından bütün varlığı ilə incisənətə, xüsusilə teatra vurğun olan Həsən Ağa Turabov, böyük həvəsinin, zəhmətinin və istedadının gücü ilə Azərbaycan teatr, kino sənətinin qiymətlisinə çevrilməyi bacardı. Akademik Milli Dram Teatrının yaxınlığında dünyaya gəlişi də əbəs olmayıb. Sənətə aparan yolda müqəddəs məbədə çevrilən bu teatr onun ən əziz yurdu, ən yaxın sirdaşı və vəfalı dostu oldu. Müəllimlərinin, həmkarlarının sevimlisi olan Həsən Ağa Turabov səmimi məsləhətləri mənəvi dəstəyi ilə onların sevgisini qazanmışdı. Tofiq Kazımov, Adil İskəndərov kimi peşəkarlar onu həm teatr, həm də kino üçün qiymətli aktyor hesab edirdilər. Yaratdığı, həyat verdiyi obrazlar bugün də sevilərək izlənilir. Məndən olsaydı, birinci elə onu aradan götürərdim. Tələsmə, Kizir, tələsmə. Bilmək olmaz bu dünyanın işlərini. Heç bilmək olmaz. Dram filmlərində onun lirik-romantik obrazlarını, döyüş-dram tarixi filmlərdə isə daha fərqli simasını, mimika və jestlərini izləyirik. Elə ki, vədə tamam oldu. Abbasi xəlifələrin hakimiyyətinə bir son qoyacaq, mən və sən. Ürək ürək, Bayquş gələndə, mən mahnı qoşuran filmlərindəki aktyor oyunu, hissləri, həyəcanı ilə Babək, Yeddi Oğul istərəm, İstintaq davam edir. Təhminə kimi ekran işlərində yaratdığı rollar bir aktyorun fərqli amplalarda necə yüksək peşəkarlıq göstərdiyinin bariz nümunəsidir. Həsən Ağa Turabovun ən böyük xidmətlərindən biri yüzlərlə gəncə teatr və kino yolunda işıq salmasıdır. Pedagoji fəaliyyəti dövründə o zəngin təcrübəsini, teatr ənənələrini böyük məsuliyyət və qayğı ilə tələbələri ilə bölüşdü. Hətta 1987-ci ildən 2001-ci ilədək ona doğma olan sənət ocağına, Azərbaycan Dram Teatrına rəhbərlik etdiyi dövrlərdə də gənclərə böyük qayğı ilə yanaşdı. Zaman və nəsillər dəyişsə də teatr, kino sənəti əbədiyyətini qoruyur və bu əbədiyyətdə bərq vuran parlaq ulduzlardan biri xalq artisti Həsən Ağa Turabovdur. Sujetdə Həsən Ağa Turabov haqqında məlumat verildi. O və digər suallar ətrafında studiyamızın maraqlı və hürmətli qonaqları ilə davam edəcəyik. Təqdim edək onları. Bu qonaqlar bilsəz necə söhbətlərlə gəliblər verilişimizə. Əziz tamaşaçılar, gəlin onları bircə-bircə təqdim eləyək. Sonra çox dəyərli sənətkarımızı onlarla xatırlayaq. Respublikamızın xalq artisti, çox dəyərli sənətkar Əbdül Mahmudov studiyamızdadır. Halk yazıcısı Çingiz Abdullayev, hoş gördük sizi bugünkü verilişimizdə. Teatr şünas, dəyərli professor, əməkdar incəsənət xadimi Məryəm xanım Əlizadə. Əməkdar artist Nəcibə Hüseynova, hoş gördük sizi. Dəyərli rejissorlarımızdan biri Əsgər Əsgərov studiyamızdadır. Xalq artisti Sabir Məmmədov. Və onun bugünkü proqramımızda varlığı, gəlişi tam mövzunu, belə deyək, tamamlayacaq. Dəyərli sənətkarımızın, Həsən Ağa Turabovun övladı Yalçın Turabov studiyamızdadır. Hamıdan tez Əbdülməlim onu tanıyıb deyəsən, burada oturanlardan. Və tanımaqdan da əlavə, Əbdülməlim, həyatınızda, tali işinizdə belə Turabovun böyük rolu olub. Gəlin bir söhbət eləyək. Təşəkkür edirəm sizə. Yəqin ki, mənim
hardasa mənəvi haqqım var ki, sizə məhz bu ailənin adından təşəkkür eləyəm. İndi Yalçın da o təsdiq eləyər. Həsən ağa bir sənət adamı kimi çəkdikləri, oynadıqları filmlər hamısı tarixdir, göz qabağındadır. Onlar biz bir gündən müzakirə eləməyəcək, nə danışmayacaq. İndi kimsə danışar, yəqin ki, özü bilir. Amma mən istəyirdim Həsən ağanın mənim üçün iki müqəddəs xüsusiyyətindən danışım. Bir insanın keyfiyyətlərindən, bir də şəxsiyyətindən. Çox qəribədir. Azərbaycan cəmiyyətində, Azərbaycan ideoloji, əxlaqi mənəviyyətində, tarixində dahi şəxsiyyətlər, dahi fikirlər söyləyiblər və bu nəsildən nəsildə ötürülüb. Və mən inanıram ki, həmin o sufi dərviş əqidəsi, düşüncəsi ki, Bürhanəddilərdən, Şəms Təbrizilərdən başlayıb və o bir mərhələ olaraq Həsən ağa Turabovun şəxsində kino teatr mühitindən keçib. Həsən ağa Turabov Azərbaycan teatr mədəniyyəti ilk dəfə teatr mədəniyyətinə Mövsüm Sənanların, Ağaddaş Qurbanovların, İsmail Osmanlıların, Dağıstanlıların, Höşmə Qurbanovların, Nəcibə xanımların tüğyan elədiyi bir vaxtda gəldi, yeni bir məktəb gətirdi, yeni bir nəfəs gətirdi. O cür səhnədə adamlar var idi. Təsəvvür eləyir. Amma biri bu yeni nəfəs gətirməyə bacardı. Biri var bunlar olmasın gəlsin. Biri var bunlar ola ola bunlar gətirdi. Rıza Əfqanlı, Əli Əsgər Ələkbərov. Və tarix deyilə gətirdi ki, Əli Əsgər Ələkbərov axır illəri mənim çox yaxşı xatirimdədir. Hətta Vaqif tamaşasının məşqində biz də orada massovkada iştirak eləyirdik. Turabov da o zadı oynayırdı, gürcü qaçaqlarının biri. Və çox qəribədir ki, buna qarşı qəribə qarşı durmalar vardı, təzyiqlər vardı. Hətta teatr mühitində alimlərimiz, köhnə teatr şünaslar, yəni teatr qəbul eləmirdilər. Elə bir şey var idi, eləmi? Çətin, bilirsiniz. Yəni gözümüz, dilimiz, imanımız Əli Əsgər Ələkbərova köklənib. Ağaddaş Qurbanova, Nəcibə xanıma, Höşmə xanıma köklənib. Və birdən bu stereotipləri dəyişmək Nəsimi demişkən çox müşkül məsələdir. Siz amma burada nəsillərin ziddiyyəti söhbəti də olub da. Nəsillərin ziddiyyəti də amma nə yaxşı ki, bu ziddiyyət uzun çəkmədi, nə yaxşı ki, həmin teatra Tofiq Kazımov gəldi çıxdı, həmin məktəbin yeni bir nümayəndəsi, yeni bir realistik teatr məktəbinin nümayəndəsi. Və siz fikir verirsiniz mi, o birinci ilk addım ki atıldı, bu Turabov tərəfindən atıldı teatr. Bu belədir, bunu ki inkar eləmək də olar, eləmək də olar, amma heç nə dəyişmir. Və bu mənada siz fikir verirsiniz mi, həmin teatrdan başlayan realistik aktyor oyunu yavaş-yavaş gəldi, keçdi bizim başqa teatrlara, o cümlədən də gəldi, çıxdı kino studiyamıza. İndi inşallah söhbətimin ikinci hissəsini davam eləyərəm kino ilə bağlı. Və bir daha hər kəsə təşəkkür eləyirəm, sizi xoş gördük. Öz-özü qoruyun. Biz yaşamalıyıq ona görə ki, böyük təcrübə, böyük insanlar ki, böyük məktəb biz görmüşük, onları gərək cavanlarımıza təbliğ eləyək inşallah. Var olun, hər bir özün qadasını alarım, Allah qorusun sizi. Siz də var olun. Sağ olun, sağ olun. Əlbəttə ki, Çingiz müəllim müasir teatr sənətinin inkişafında, yeni fəlsəfi axında Həsən ağa Turabovun öz yeri, öz rolu var. Əbdül müəllim bundan başladı, sonra təbii ki, davam etdiriləcək. Amma biz bu verilişdə tamaşaçıların görmədiyi tərəflərindən danışacağıq. Bir şəxsiyyət kimi, hamı bilir ki, o böyük bir şəxsiyyət idi. Sizin onunla dostluğunuz olub. Və bir də mənim qulağıma çatdı ki, sizin ona nəsə bir vəfa borcunuz var. Və heç kimə demirsiniz onu. Bugün verişimizi açacaqsınız amma. O həmişə məndən xahiş edirdi ki, oğluma, Daşqana və özümə də kitabları göndər. Və təzə kitablarım çıxanda da oradan da hamısını bir-bir oxuyurdu. Rəhmətlik Əzər Paşa mənə zəyə vırırdı ki, Həsən müəllim yoxdur, amma sən göndər, mən onu çatdıracağım. Mən indi xatırlayıram ki, doğrudan da bu çox böyük sənətkar olub və mən elə uşaq olanda mənə aparmışdılar, atam, anam, biz elə o yerlərdə yaşayırdık və aparmışdılar teatrı ki, sən baxasan bu kişiyə bax ki, nə mütləq. Tofiq Kazımov da onların dostu idi və dedi, gedüs baxus və doğrudan da mən baxandan sonra kinolarda mən elə uşaq idim, baxmıyız ki, keçələm, mən cavana baxmayaram. İndi biz Əbdül müəllim məndən çox yaşlıdır, özür istəyirəm. Amma baxanda o kinolara təbii ki, vırıldım bu kişiyə. Sonra hələ 35 il, 40 il bundan öncə tanış olduq və doğrudan da başa düşün, bu, bilirsiniz, bu kişilikdə bu şəxsiyyət idi və bu hiss olunurdu. Danışanda kişi girəndə deyir otağa, biz hamımız başa düşməliyik ki, kişi girib, hələ belə insan girməyib. Və mən həmişə deyirdim ki, bax, onun rolunda 7 oğul istəyərəm. Ya da Cahandar Bey. Cahandar Bey, mən fikirləşirdim ki, bu hələ İsmail Şıxlı özüdür. Ona görə ki, mənim belə böyük hörmətim ona var idi ki, o kinoya baxanda həmişə fikirləşirdim ki, bu İsmail Şıxlıdır. Həsən müəllimə baxanda başa düşürdüm ki, bu neyin ki, böyük aktyordur. Bu
büyük şahsiyyətdir. Ve ben size dediğim, belki de çok adam bilmir, belki oğlu da bilmir, belki Abdul Məlim bilir. O mənə şahsen danışmışdı. Bak, siz bugün sadaladınız. Dediniz ki, xalq artisti, dövlət mükafatı, təzə məktəb, hamısı düzdür, hamısı düzdür. Və Azərbaycanda ən tanınmış aktorlardan biriydi. Da nə istəyirsən? O mənə danışmışdı ki, eşidəndə Moskvaya Laurence Olivier gələcək. Xüsusi bilet aldı ki, geçsin, baxsın o tamaşıya. Necə o dünya şöhrətli Laurence Olivier necə orada oynayacak ve ona bakmak istiyor, öğrenmek istiyordu. Ben indi cavanlara bunu deyirəm. Yani fikirləşmiyoruz heç vaxt ki, siz her şeye çatdınız, her şey pilliyə çatdınız ve siz heç neye la ehtiyacımız yoxdur, heç neye öğrenmemeli. Ömür boyu öğrenmelidir insan. Lev Tolstoy 82 yaşında deyirdi ki, mən heç ne bilmirəm, öğrenmeliyim. Bu kişi bakmayarak ki, bir belə vəzifəsi olub, bir belə adı sanı olub, belə gözəl aktor olub, gedirdi Moskvaya, xüsusi ki, Laurence Olivier'e bak. Özü mənə danışdı. Mən məhdar qaldım ki, bu kişi necə oynayıb. Bu da oradan da indi bütün dünya baxırdı ona. Və mən sizə deyim ki, Allah rəhmət eləsin bu kişiyə. Nə yaxşı ki, bugün siz, biz onu xatırlayırıq. Mən doğrudan da imkanım olmayıb, hər yerə gələ bilmirəm. Amma mənə zəng vuranda deyəndə ki, onu ilə bağlı bu veriliş olacaq. Dedim, mənim mənəvi haqqımdır ki, gəlim orada çıxış eləyim və ondan da danışım. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Məryəm xanım, sizlə gəlin davam eləyək söhbətlərimizə. Deməli, bizim indi izləyicilərimizdə və Turabovu yaxından tanıyanlarda sual yarana bilər ki, Kamal Abdulla niyə burada yoxdur? Çünki onlar çox yaxın dostuydular. Vaqif İbrahimoğlu, Həsən Turabov və Kamal Abdulla üçlüyü. Sadəcə şəhərdə olmadığından Kamal müəllim iştirak edə bilmədi. Və Məryəm xanımın Turabovla çox maraqlı tanışlığı var. O Vaqif müəllimlə yaxın dostuydu. Siz də ayrıca Vaqif müəllimlə yaxın dostuydunuz. Və bu çevre belə genişlənərək möhkəm birlik yarandı. Bir danışın, siz Həsən Ağa müəllimlə bağlı nə söyləmək istərdiniz? Təşəkkür edirəm. Mən də çox təşəkkür edirəm ki, bu böyük sənətkarımızı unudulmağa qoymursunuz. Teatr camiyəsində elə bir gün yoxdur ki, Həsən müəllimin o işləri ilə, şəxsiyyəti ilə, təbiəti ilə, yaratdığı obrazlarla bağlı söz-söhbət olmasın. Bu söz-söhbət səngimir. Əvvəla istəyirəm onu deyim ki, Azərbaycan ədəbiyyatında 60-cı illər nəsli yarandı da, bugünləri ədəbiyyatımızın onlar sarsılmaz sütunlarıdır. Teatr sənətində də 60-cılar nəslinin çox parlaq nümayəndəsi Həsən Turabov idi. İndi hörmətli şeyx mənə deyə bilər ki, axı Həsən Turabovla birlikdə o vaxtı bizim böyük sənətkarımız, ustad, bizim rejissorumuz Tofiq Kazımov bir çox istedadlı gəncləri dəvət elədi teatra və bunlar Tofiq Kazımovun aktyorları adlanırdılar. Amma bu aktyorlar içərisində liderlik Həsən Turabova qismət oldu. İndi onun o kişiliyindən, o ilahi tərəfindən ona verilmişdi. Onun şəxsiyyətindən, onun istedadından, istedadının miqyası çox böyük idi. Və bu adam əsl teatr adamı idi. O teatrla yaşayırdı. Onun sözü, söhbəti, özü də çox işləyirdi də. Demək olar ki, hər axşam tamaşa oynayırdı, filmlərdə çəkilirdi. Azərbaycan televiziyasında, Azərbaycan radiosunda, dublyajda, bilirsiniz, çox dinamik bir fəaliyyəti var idi bu insanın. 60-cılar nəslinin görkəmli nümayəndəsi, yəni o dövrdə istedadlı gənclərimiz çox idi. Təbii, və indi siz dediniz, Həsən Turabov teatra gələndə, teatrda böyük sənətkarlar var idi. Çox qısa bir müddətdən sonra Həsən Turabov onlardan birinə çevrildi. Yəni, onlar onu qəbul elədilər. Amma neynədi Həsən Turabov? O dövrdə
artıq bilirsiniz teatr zamanla bağlı olan bir sənətdir də. Görünür ki elə hər sahə zamanla bağlıdır. Təbii. Hə. Teatr xüsusilə, çünki göz qabağındadır bu görünür. Həsən Turabov mənim fikrimcə çox xoşbəxt bir sənətkar oldu. Birinci addımından xoşbəxt oldu. O zamanın tələb elədiyi bir aktyor tipi idi. Həsən müəllim institutda Mehdi Məmmədovun kursunu qurtarmışdı. Və onun kurs işi olmuşdu, yağışdan çıxdıq yağmura düşdükdə, bəli, Hacı Qəmbər. Hacı Qəmbər. Bu o qədər uğurlu bir iş olmuşdu ki. O yaşdayı. Bəli, çox gənc yaşında bu o qədər uğurlu bir iş olmuşdu ki, Azərbaycan televiziyası həmin diplom tamaşasını göstərdi. Və Ədil müəllim, Ədil İskəndərov onu ekranda gördü. Bizim böyük sənətkarımız. O vaxtı teatrımıza o rəhbərliyi eləyirdi də, bədii rəhbər idi və onu dəvət elədi. Onu dəvət elədi, sonra elə o işə başlayandan təxminən bir 10 gün sonra Həsən Turabov onu işdən azad elədilər və Mehdi müəllim gəldi və o da çox davam gətirmədi bu teatrda, yəni bədii rəhbər kimi. Ondan sonra Tofiq Kazımov gəldi. Tofiq Kazımovun gəlişi ilə elə bilin ki, teatra yeni bir hava gəldi, nəfəs gəldi, yeni bir qan vuruldu. Amma Tofiq Kazımov bu işləri necə görə bilərdi? Ona aktyor lazım idi. Evet. Özünün o yeni, o bədii estetik prinsiplərini realizə eləyə bilən bir aktyor lazım idi ki, o duydu ki, bu Həsən Turabovdur. Və hətta onların, mənə Həsən müəllim özü danışıb ki, onlar hər ikisi Bakılıydılar. Hər ikisi Bakılı məhləsində böyümüşdülər və elə teatrın ətrafındaydı. Çadırı onların, bəli, bəli, ata evləri. Çadırını Turabovun üzərində qurdu. Turabovun üzərində qurdu və dedi ki, bəsdir sən bu komediyadan əl çək. O komik rollar, komik istedadı, çox güclü komik istedadı var idi və o duydu ki, bu güclü dramatik aktyordur. Və görün, 28 yaşında İskəndər obrazını verdi ona. Bu, mən elə hesab edirəm ki, Azərbaycan teatrında bu yeni möhtəşəm bir mərhələnin başlanğıcı oldu. Ölülər bu möhtəşəm bir tamaşa idi. Mən o vaxtı tələbə idim. Biz hansı axşam ölülər oynanılırdısa biz oradaydıq. Orta məktəbdə bilirdik də İskəndər kimdi, Mirzə Cəlilin ölülər əsəri. Biz gəldik bu tamaşada ədəbiyyatşünaslıq kitablarından bizə təqdim olunan ölülərdən və İskəndərdən heç nə görmədik. Heç nə görmədik. Tamamilə yeni yozum. O stereotipləri dağıdılmışdı. Stereotiplər dağıdılmışdı. Real, daha realistik. Bəli, oyun və quruluş. Qışqırmadan. Qışqırmadan, sakit. Ümumiyyətlə, Turabovun səhnədə qışqırdığını kim görə bilib ki? Onun çox ecazgar bir səsi var idi. Turabov üzünü, əlini uzadırdı Şeyx Nəsrullaha. Yadımdadır. Yadımdadır. Çünki hər axşam baxırdım. Və deyirdi ki, lotusan, əl ver dost olaq. Və göz vurdu ona. Göz vurdu. Birinci dəfə bu göz vuranda Məlik müəllim gəlib Tofiq müəllimə ki, bu nədir bizim yəni məşqdə qərara aldıqlarımızı bu tamam dağıdıb. Tofiq müəllim də biraz danlayıb Həsən ağanı ki bu nədir sən belə eləyirsən o Müzanda yoxdur axı. Məlik müəllim çıxandan sonra deyib nə əla tapmısan sən bunu elə həmişə elə çünki yeniliyi sevən adam olub da yenilik tərəfdən bir göz vurur notu jest və hə və görün o Cəlil Məmmədquluzadənin o danabaşlar aləminə açdığı bir döyüş var idi. Turabovun İskəndəri o döyüşə girə bilirdi və bu Tofiq Kazımov və Həsən Turabov işbirliyinin nəticəsində bir şedevr yarandı. Bir səhifə açıldı milli teatr tarixində. Bəli. Məryəm xanım, sözünüzə qüvvət, madəm ki tamaşalardan danışdınız, bizim yaxşı bir fraqmentimiz var. Bəzi tamaşalardan hissələrdir. Gəlin elə söz yerinə düşmüşkən baxaq. Nə
Özüm öz yadaşıma tercih. Nermin diye sen Samir bari de heyecan geçirirsin. Kamran, bayağıdan oğlum hakkında soruşmaya cüret edemedim. Ve en üstümde dayandım. Narahat oldum. Samir'in günahı yoktu. Bir milis işçisini bir gözünü müdafiye için oğlanı vurup olanın da yarası ağır değil, tezgine sağlayacak. Kamran, 3 gündür ki gece gündüz bir devre bir yerde karar tapıp dayanabilirim. Gelin ki çek esas meseleye. Sizce biz ne inemeliyik? Halka asıl azatlık, asıl demokrasi verin. Lütfen izah edin. Siz bunu emeli olarak ne cür tesevvür edirsiniz? Siz vali olarak Azerbaycan'ı terk edin. Hiçbir vazife sahibi yukarıdan Tehran'dan tayin olunmasın. Azerbaycan halkına öz medeniyet, metbuat, devlet işlerini öz dilinde aparılmasına imkan verilsin. Hansı harici ülkeyle nece münasibet yaratmağı özü tayin edilsin. Başlayın şeyh canavları. Böyle çıkır ki Azerbaycan İran'dan ayrılıp müstəqil bir dövlət olsun. Neçə min illik İran məmləkəti parçalansın. Biz Azərbaycanı İran dövlətinin tərkib hissəsi hesab edirik. Azərbaycan yoxdur, cənab-ı şeyh. Şahanşah İran dövləti var. Xeyr, cənab-ı vali. Arazın o tay bu tayında çox qədim və şöhrətli tarixə malik Azərbaycan da var, yigit Azərbaycan xalqı da. Ki bu səsi unutmaq olmaz. Həm də ki oradakı gördüyümüz aktyorların hamısı böyük sənətkarlar idi. Üçünün də ruhu şad olsun. Həsənağa Turabovun eyni zamanda Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində bir professor kimi də səmərəli fəaliyyəti olub və öz zəngin təcrübəsinə əsaslanaraq gənc nəsillərə öz biliyini, bacarığını ötürüb. Bugünkü verişimizdə onun 2 tələbəsi var. Sizdən başlayaq. Sabir müəllim və Əsgər müəllim. Aha, 2 tələbəsi var. Sabir müəllim, bildiyimizə görə o sizi gətirdi teatr, elə deyil mi? Həm sizi, həm Əsgər müəllimi. Aha, buyurun, sizdən başlayıq. Açığı mən biraz kövrəldim, yadıma düşdü. Həm də mən bir yerdə işləmişik ondan. Ona görə belə deyirəm. Onun ki, qaldı onun ilk pedagoji fəaliyyətinə, elə birinci bizlə başladı. Bizlə başladı. Deməli, mənim aktor olmaq həvəsim haradan başlayıb, lap uşaqlığımdan mən ən çox sevdiyim aktor olub Həsən Turabov, Həsən Ağa Turabov. İndi təsəvvür edin ki, universitetə institutda qəbul olmuşuq və bizə deyirlər ki, sizin müəlliminiz Həsən Ağa Turabovdur. Sevincimizi təsəvvür edirsiniz. Biz də gözləyirik onu ki, bəs səbirsizliklə gəlsin. Onda səhv eləmirəmsə, filmə çəkilirdi, biraz da bir ayda gecikdi, bir də gözləyirik səbirsizliklə və nəhayət gəldi. Gəldi, bizlə tanış oldu bir-bir, şəxsən tanış oldu, soruşdu bizlə. Mən bilirsiniz, nəyi demək istəyirəm? Bax, yalçına necə münasibət bəsləyirdisə övladı kimi, bu şəxsən mənə də elə münasibət bəsləyirdi. Mən elə bilirdim o, Əsgər bir dəfə deyirdi, elə bildim tək mənə belə münasibət bəsləyir. Mən elə bildim mənə. Sonra gördüm, yox, bu hamımıza öz övladı kimi baxır. O indi faktı deyəcəm mən. O bizə deyirdi ki, mütləq oxuyun, mütləq bax, intellektual olun, kitablar çox oxuyun. Aktora ən çox lazım olan onun fiziki hazırlığıdır. Hətta bizi öz maaşını verirdi, biz gedirdik, at sürməyi öyrənirdik. Mən sonradan o çox köməyimizə çatdı. Əbdülməlim bilir də, biz Qaçaq Nəvidə elə atın belində olduq 2 ay, 3 ay. Təzədən atlanmaq lazımdır. İnşallah. Çünki onu qaytarmaq lazımdır. Atları yəhərin. Atları yəhərin. Yəni, Həsən müəllim o qədər qayğı çəkir. Yəni, mən bir insan, bir də, mən sizə bir dənə söz deyim. O belə vizual nə qədər doğrudan xoşbəxt görünürdü də. Təsəvvür edin ki, oynamadığı, özü demiş ki, rəhməti özü deyək, oynamadığı rolu yox idi. İndi təsəvvür edin, mən sonra teatra gələndə, mən Sumqayı teatrında təyinatla getdim ora, sonra bəxtim elə gətirdi ki, Həsən müəllimi direktor seçdilər. Və xəbər göndərdi,
xəbər göndərmişdi ki, bəs Sabiri tabun gətirin bura. Məni teatra. Mən də gəldim. Bəs qapının ağzında Vaqif müəllim rəhmətli İbrahim oğlu bizi ki, səni teatra götürmək istəyir. Bir sevinirəm. Akademik Milli Dram Teatrı falan. Nəsə götürdü məni işə və bir yerdə işlədik sonra. Bilirsiniz mən nəyi deyirəm? O vizual nə qədər bax belə xoşbəxt görünsə də, onun həyatı teatrdakını deyirəm amma. Çox keçməkeşliydi. Bax siz Məryəm xanım deyir, o keçid dövrü var ha. O romantizmdən, romantik teatrdan realist teatra keçiddə təsəvvür edin. Nə qədər intriqalar var teatrın içində. Gənc bir aktyor, gənc bir aktyor Tofiq Kazımov gəlir, yeni bir rejissor və bu boyda ordu. Bəlkə də çox adam onu bilmir. Onu teatrda işləyənlər biz bilirik o nə deməkdir. Və nəhayət, yəni mən nə deyirəm? Və o Allah rəhmət eləsin onun bütün ömrü bax belə zigzaqlar içində keçir. Mən teatr deyirəm, ha, mənim şəxsi həyatım o başqa şeydir. Təbii. Və təsəvvür eləyin, bax realizm. Sonra gəlir neorealizm 90-cı illər. Ümumiyyətlə bir absurd, sürrealist bir yəni teatr dağılır. Kino yox. Təsəvvür edirsiniz? O an o Trabov. O zaman o direktor işləyir. Bəli, o direktordur. Və həmkarlar deyirlər ki, direktor olmağı onun ziyanına işləyir. Əlbəttə ki, bilirsiniz nə deyir, nəyə görə? Təsəvvür var ki, yaradıcılıqla məşğul ola bilməli. Çünki biz aktyorlar bir təhər adapta ola bilirik, ola bildik. Ola bilən oldu, ola bilmən. Amma Trabov kimi insan. Yəni bu cür bunun həyatı necə keçir? Bir dəqiqə vaxtı yox idi. Kino, dublyaj falan. Bax, bu burluğanın içindən gəldi, birdən-birə heç nə yoxdur. Və həm də teatrın rəhbərisən. Hamını yaşatmalısan, hamının qayğısını çəkməlisən. Bir çətin bir hamı çox dövür. Aktyorlarla işləmək çox çətindir. İndi orasını eləmək çətindir insan. Orasını qoy mən deyim. Təbii ki, siz deyəcəksiniz. O mənada yox, yəni düz deyirsiniz. Əslində mən bəzən də istəmirəm lap dərinə də o sirləri açam, amma siz təsəvvür edin. Bax, yenə deyirəm, bax təsəvvür edin. Bax, o keçid dövrünü keçdiyi nə zülümlərlə. Düzdür, vizual biz görürük. Bütün rolları əla, hər şey gözəl. Amma nələr keçir içindən aktyor olaraq, insan olaraq onu təsəvvür elədi. Və indi yenə deyirəm, absurd bir dövrə düşdük. Nə postmodernində deyil, neorealizmdə heç yoxdur. Bir gün mənə dedi, şey rəhmətli, teatrın qabağında nə var, nə yox. İndi deyəm, dedim, sağ ol. Deyim, necə yaşayırsınız? Mən belə düşdüm şoka. İndi gör kim məndən soruşur da? Həsən Turabov, teatrın direktoru, bədii rəhbəri. Dedi, bankdan gəlirəm indi də, banka getmişdim. İki dilxor olmuşdur ki. O pullar, zatlar dəyişib, onu o sovet pulları dönüb olub indi. Belə şokda, şok kimi idi belə. Dedim, belə də Həsən müəllim, belə. Yəni, deyə bilmədim ki. Pis, lap pis. Sizin özünüzün bir aktyor kimi belə xoşbəxt bir naxışınız var ha. Baxın, dövründə Həsən Ağa Turabovun oynadığı Kefli İskəndəri, bayaq onu necə gözəl təhlil edir Məryəm xanım. İllər keçir, sizə qismət olur oynamaq. Mərahim Fərzəli bəyin quruluşunda. O da yəni bir tali işidir. Dantenin yubileyi. Sonra Dantenin yubileyi. Ay, sağ olun. Kəbirlinski ən xoşladığı. Siz Kəbirlinskini teatrda oynadınız, Turabov kinoda oynadı. Bu da bir naxışdır da, məncə sizin üçün. Bəli, bu qismətdir. Yəni, mən özümü bu barədə xoşbəxt sayırım. Qoy bunu da deyim, belə yaxşı notla bitirək. Həsən müəllimin musiqi duyumu bir balaca şey idi belə. Musiqi o deyildi. O deyildi. Bu Elxan, Allah rəhmət eləsin hər ikisinə. Elxan Qasımovla, Həsən müəllim də şahmat çox sevirdi. Şahmat oynayırdı həmişə. Şahmat oynayırdı, belə şahmat oynayanda birinci gediş eləyir, ikinci gediş eləyəndə. İndi Həsən müəllimin vaxtıdır, bu fikirləşir, Həsən müəllim başlayır oxumağa, zümzümə eləyir. Böyle zümzümə eləyir. Bir də Elxan müəllim, Həsən müəllim, nə oxuyursan orada? Da görmürsən cücələrin deyil. Cücələrin. Fragmentimiz var. Gəlin baxaq. Bu dəfə Həsən Turabovun filmlərdəki yaratdığı o monumental obrazlar. Döyüş filmlərindəki hissələrdir məncə. Məyər sənin canatdığın böyük gələcək yaxud bərabərlik dünyası bir nağıl deyilmi uşaqlar üçün? Əgər ədaləti keçmiş birinci yalandırsa, ədalətli gələcək ikinci yalandır. Əgər istəyirsən başın çiyini üstə salamat qalsın, sən də mənim kimi zahirdə xəlifəyə baş əy, sonra ürəyində gülərsən. Üç böyük dinin üç tanrısına ki, üçü tək bir şeytanın ötəsindən gələ bilmir. İnan və əqidə mənim üçün qumardaşı deyil, afşin.
Bəs bu cəmaat harada yaşasın, ha? Onlar üçün bir yer ayırmışsınız. Bəli. Nə? Xey, ayırmamışıq. Daş, arazın o tayının dərdi sənin üçün azlıq eləyir. Hələ bu tərəfə də... Arazın o tayı da, bu tayı da mənim doğma elobamdır. Elin doğu başı bu başı olmaz, bunu sırğı elə, as qulağından. Baş eşmə. Xop. Qulbəçilərinə yığışdı, rədd ol burdan. Daş, bəs şahənşahın fərmayişi necə olsun? Onun qoyun sürüləri bəs harda ol? Əhsən, deməli mən qızımı verim sənə. Sən də əl qolumu bağlayıb, apar məni təhvil ver Sarı Şəmistana. İmarətim, qızıllarım, var dövlətim hamısı qalsın sənə. Ormanlarımda at çapıb, qılınc oynat. Gecələrdə qızımla bir yastığa baş qoyub, söy mənim qəbrimə. Cavab ver, küçük! Uzadma, bəy! Bu may sağdır, bu mənə bəsdir. Bu alçaqlar haradasa buralardadılar. Üstəlik onları yedizdirirsiniz. Axı onlar az qala bilməzlər. Ha? Boynunu al. Sən otur, otur. Allah'a and olsun ki, mən heç vaxt pis adama çörək verməmişəm. Özümü məndən ağıllı hesab edirsən? Axırıncı dəfə soruşuram, onlar haradadır? Ayaqlarını yandırım, onda bildiklerini deyər. Elə bilmədiklerini de deyəcək. Qədəmlərinə qurban olum, ay bəy. Sən burada olmasaydın, neyin yerdim mən? Səməd, İmanın arvadı sənin evindədir. Buradadır, Xəlil, burada. Onda qəmlon mütləq qayıdacaq bura. İmanın arvadını burada saxlamaq olmaz. Səməd üçün də bu təhlükəlidir. Mən sizi xəbərdar eləmək istəyirəm. Mən sabah aparılam, anda sizin siyasətin əleyhinə çıxış eləyəcəyəm. Bilmək olarmı, niyə? Siz Qatır Məmməd hərəkatın adı quldur hərəkatı səbəlirsiniz. Sizcə onunla başqasının arasında heç bir fərq yoxdur. Tamamilə düz buyurursunuz. Siz nədə mənlə razı deyilsiniz? Mən sizinlə əslə razı deyiləm. Mən Qatır Məmmədin tələblərində heç bir qanunsuzluq görmürəm. Vicdanını itirmiş dövlət xadimlərini çoxdan işdən qovmaq lazım idi. Sizin işçilər xalqın dərisini soyurlar. Onlar heç kəsə məhəl qoymurlar. Hətta mənim kimi ziyalıları da onlar qiymətləndirmirlər. Vergilərin bu qədər artırılmasını neylə izah eləyə bilərsiniz? Cənab qubernator, özünüz deyin, Qatır Məmməd daha çox soyğunçuluq edir, yoxsa sizin çinovniklər? Özünüz deyin. Bəli, Həsən Turabovun, baxın, bu maraqlı və yadda qalan surətləri onun sənətkarlıq bacarığını bariz şəkildə nümayiş etdirir və Azərbaycan kinematografiyasının qızıl fonduna daxil edilib. Həsən Turabovun həm də əsas və yaxın dostlarından biri Emin Sabitoğlu idi axı. Onların da çox gözəl münasibətləri var idi. Və bugün biz Turabov haqqında danışaq və Emin Sabitoğlunun gözəl mahnılarından eşitməyək, bu da doğru olmaz deyə, biz bugün proqram boyunca iki gözəl mahnısını ayrı-ayrı müğənnilərin ifasında eşidəcəyik və indi bizim üçün Gözümdə Leyli Sən mahnısını çox gözəl ifası ilə, səsi ilə, avazı ilə seçilən Zabitə Alıyeva səsləndirəcək.
Teşekkür ederim. Çok sağ olun zabitə. Əsgər müəllim, sizlə davam edək. Siz də onun tələbəsi olmuşsunuz və sizi də teatra o gətirib rejissor kimi. Elə deyilmi? Əslində çıxışımı doğrudan da hazırlamışdım başqa bir səmtə, amma indi öz-özünə doğur bütün sizin söhbətlərdən. Ən gözəli də elə budur da. Valla, ən səmimi, ən gözəli budur. Furabova layiq təbii. Ay, sağ ol. Təsəvvür edin, hərəyə bir zadaca verirdi. Sabah kitab oxuyub gəlməlisiniz, mütləq. Və səhər tezdən gəlirdi dərsə, baxırdı gözünə, belə deyirdi, sən oxumamısan. Nə oxumusan? Üzünə baxıb bilirdi. O birisinə baxırdı, sən heç qəzet də oxumamısan, hə, Sabah? Yəni, özü mütaliyəni çox sevirdi və tək istedadına görə bu yüksəklərə qalxmayıbdı. Turabov çox intellektual səviyyədə də çox dərin adam idi. Bayaq Çingiz müəllim dediyi Lawrence Olivier haqqında kitab mənə bağışlayıbdı. Öz yazısı ilə elə institut vaxtı tələbəli illərində. Nə oxuyursan, mən oxuduğum onu qanə eləmirdisə, özü kitab gətirirdi, bunu oxuyarsan, sabah bunu oxuyarsan. Belə bir və o dövrdə bizim bir şadlıq sorağında belə bir tamaşamız oldu, kurs işimiz oldu. O əsərdə Turabovun özü oynamışdı, Mehdi Məmmədovun quruluşunda, Azdramada oynamışlar. Bizlə onu kurs işi kimi elədi. Yadıma düşdü, ikinci kursda Turabovun 40-50-liyində biz Azdramanın səhnəsinə çıxdıq ilk dəfə. Tələbələri çıxdı, etüd göstərdilər və sonra bizim hamımızı belə düzdü. Bir-bir, Sabir, Namiz, Əskər, Vali, sair adları. Tamaşaçılara deyir, sizin də adlarını eşitdiniz, vaxt gələcək, bunların familiyalarında tanımağa məcbur olacaqsınız. Belə bizim haqqımızda, kurs haqqında. Şuralığa kursun uşaqları işləyirlər. Sonradan qismət elə gətirdi ki, mən gəldim Bakıya, Turabovun dəvəti ilə gəldim Bakıya, Azdramada işlədim və Turabovla birlikdə kurs götürdük. Və mən onun assistenti kimi birlikdə müəllimlik fəaliyyətimiz oldu və ilk buraxılış kursumuzda da həmən bu şadlıq sorağı tamaşasını mən qurdum. Ən öndə məsələ o idi ki, nəyə görə mən onu deyim? Turabov bir əncam tapırdı tələbələrinə, köməkli edirdi. Bədii rəhbər idi, teatrın direktoru idi. Hansısa tələbəni, ehtiyacı olanı işə götürürdü. Nəsə, artıq elə şərait yoxdursa, tələbə sənə baxa-baxa qalırsa, heç bir köməkli edə bilmirsənsə, onda, nə bilim, mənim fikrim belədir ki, kömək eləyib qaldırmalısan, eləyə bilmirsənsə, dur qıraqda. Bir öyrətmə ilə hər şey bitmir bu sənətdə. İnsana kömək eləyib, itəliyib, hansısa bir yola, çıxıra gətirib çıxarmaq lazımdır. Turabov nə bizə dərs deyəndə, nə sonra mən onunla birlikdə müəllim işləyəndə bir dəfə də olsun maaş almadı institutda. O maaşını verirdi mənə. Deyirdi, bunu payla tələbələrə, ehtiyacı olana birəz artıq elə, o birisinə birəz bu qədər. Və Turabovun stipendiyası belə bir tələbələrin arasında belə bir öz stipendiyalarını alan olurdu və gözləyirdilər. Biraz da gecişdirəndə hələ bunlar narahat olurdular ki, və nə oldu, niyə gecikir? Turabovun stipendiyası harada qaldı? Hər zaman elədiyim işlər üçün fikirləşirəm, görəsən, Turabov bu tamaşaya baxıb nə deyərdi, hansı iradları bildirərdi. Mənim üçün ən böyük tənqidçim, mənim müəllimimdir. Amma sevinirəm ki, sağlığında mənim bir iki işim üçün 2000-ci ildə mənim haqqımda bir məqalə yazdı Turabov. Sonra da bir dövlət tədbirindən sonra mənə dedi ki, sən ayaq üstəsən, mən səndən arxayınam, qrup yoldaşları var, köməklə. Artıq onlara dəstək olmalısınsa. Mən onun haqqında sənətli film işlədim. 65 illik onsuz yubileyini elədim Azdramada. Bilmirəm.
nə qədər də eləsək, bəlkə bundan sonra nələr də eləyə bilsək, biz onun borcundan çıxa bilməyəcəyik. Bugün qazandığımız, yediyimiz turabovun çörəyidir. Onun bizə öyrətdiyi, onun bizə əlimizdən tutub yerməyi öyrədirdi səhnədə. Turabov qeyri-adi aktyor texnikasına malik idi. Onun, indi biz baxırıq filmlərdə, balaca bir jest əl bura getdi. Bura olan hamısı düşünülmüş, bilinir, hansı sözə və hansı təsirə kömək eləyəcəkdir. Nəcibə xanım studiyamızdadır. Nəcibə xanım da səsi ilə tamaşaçıları məftun eləyən bir sənətkardır. Hətta onun səsini onun özündən əvvəl sevmişik. Elə biz bayaqdan Turabovun o səsinin gücündən, qüdrətindən, gözəlliyindən danışırıq. Dublyajda da bir yerdə sizin axı çalışmalarınız olub. Sizin də bildikləriniz çox bir şeylər var. Buyurun. Ümumiyyətlə, əgər icazə versəz, mən kövrəm deyəcəm. Bayaqdan da Sabir müəllim, Əsgər müəllim də, hər kəs, Çingiz müəllim gələndə o qədər qayğılı gəldi ki, təbii ki, belə bir insan haqqında danışmaq. Həsən ağa... Keçmiş zamanda danışmaq çox çətindir. Həsən ağa müəllimlə mənim tanışdığım bir qədər tez olub, dublajdan tez olub. Yəni, mən ilk kino studiyaya gələndə bir filmə düşmüşdüm, Tənhanarın Nağılı filminə. Və o, rəhmətliklər... İki rejissor işləyirdi. Şamil Məhmud bəy və Həsən ağa Turabov. Yəni, mən orada filmə qədər bir-iki belə, necə deyim, özümüz maaş qazanırdıq deyə bizi xırda epizodlara, mozalan süjetlərinə də çəkirdilər ki, biz maaşımızı ala bilək. Onlarda da çəkilirdim. Yəni, o ab-havanı bir balacı görmüşdüm, tanıyırdım. Yəni, mən özüm fəaliyyətə teatrda başlamışdım və bir xeyli işləmişdim. Sonra o, bayaqki söhbətə bir balacı toxunum, Sabirin danışdığı o teatrdakı pərdə arxası ab-havaya görə azdıram və dəfələrlə dəvət almağıma baxmayaraq getmədim. Yəni, mən indi qulağa sıram, baxıram ki, həqiqətən necə şəxsiyyətlər var, necə sinə gəriblər, bütün bu o şeylərə müqavimət göstəriblər. Görünür, mən özümdə o gücü görməmişəm və geri çəkilmişəm. Getməmişəm. Məncə də çox doğru. Mənə sual verəndə ki, niyə teatrda deyilsiniz, da mən necə deyərlər, hər şeyi açıb deyə bilmərəm axı. Ümumi deyirdim ki... Belə oldu, ailə vəziyyətinə görə, nə isə, belə. Və Turabovda, orada mən Turabovu necə tanıdım? Əlbəttə, əvvəllər hələ məktəbli vaxtımda mən tez-tez tamaşalara gedib baxırdım. Teatr məni özünə çox çəkirdi, çox xoşum gəlirdi və tamaşalara gedirdim. O vaxt abonent satırdılar, verirdilər. Aylıq. Mən onu almışdım və hər bazar günü, yəni məktəb olmayan günləri gedirdim azdramaya, tamaşaya baxmağa. Və orada hələ necə deyərlər, bu tam dərk eləmədən bütün bu incəsənətin sirlərini, teatr aləmini intuitiv olaraq elə bil o, nə bilim, təhsil şuurumu deyim, nə deyim, hiss eləyirdim ki, bu aktyorda nəsə başqa bir aləm var. Və o qədər məni cəlb eləyirdi, o qədər özünə çəkirdi ki, bayaq siz danışdığınız kimi, mən bütöv tamaşada daim o aktyoru izləyirdim. Ona qulaq asırdım, ona baxırdım, ondan gözümü çəkə bilmirdim. Hiss eləyirdim ki, nəsə bu yeni bir şeydir, nə isə başqalarına bənzəməyən bir aktyordu. Və əlbəttə ki, onun o ecazkar, gözəl səs tembiri. Studiyaya gələndə gördüm ki, bu mənim rejissorum olacaq. Çox maraqlı oldu. Və orada mən gördüm ki, bu nəinki gözəl aktyor, həm də çox gözəl insan, qayğıkeş rejissordu. Çünki o biri qruplarda mən o diqqəti görməmişdim. Və bu qrupda gələn kimi... Həsən ağa müəllim belə elirdi, o qrupda asistentlər olurdu, hamısına belə elirdi. Aktrisanı çox gözlətməyin. Nə vaxt çəkiləcək, yarım saat qalmış qrimi aparın. Yəni, dərhal aparmayın. Olurdu da, qrimləyirdilər, giyindirirdilər, bütün gün otururdun, gözləyirdin. Qrim axır, paltar əzilir, sonra gəl çəkil. Təsəvvür edirsiniz, bu imkan vermirdi ona.
Sonra soyuq havada tez ol apar içəri. Çay ver, isti çay ver. Yəni mən bu qayğını görəndə çaşırdım. Onun haqqında mənim fikrim bir 10% var idisə, təsəvvürün qat-qat artdı ki, bu necə insandır. Mən hətta onu necə deyim, söz tapa bilmirəm ki, ona o lazımi dəyəri verim. Çox, çox gözəl insan idi. Kinostudiyaya gəlirdi, dublaja. İndi biz orada otururduq da, gözləmə otağı var idi. Gəlirdi. Ay qız, sən burada nə işin var? Get teatra. Teatra get. Həmişə bunu mənə deyirdi. Sən burada nə inirsən? Get, sənin yerin teatrdır. Nəysə, mən də deyirəm ki, Həsən ağa müəllim, indi belə oldu da, getmirəm, mən teatra getmirəm. Va belə. Sonra qismət oldu necə? Əlbəttə, ümumi bu, əsas bu eseri respublikaların filmlərini dublaj eləyirdik və özümüzün çəkdiyimiz filmləri səsləndirirdik. Bir neçə filmdə belə işləmişdik. Amma Ocaqovun Başqa Həyat filmində biz ondan tərəf müqabil olduq, yəni kadr arxasında. Orada, əgər yadınızdadırsa, rus aktorları çəkilmişdi. Baş rolda Aleksandr Kalyagin, Lila rolunda İrina Kupçinka çəkilmişdi. Və orada da yenə də onun göstərdiyi qayğı, köməyi, nə bilim, misilsizdir. Çox, çox gözəl insandır. Ona ümumiyyətlə, hələ deyirəm, o şagird olduğum vaxtlardan rəğbətim var idi. İndiyə qədər də. Nə vaxt, harada deyirlərsə, Həsən Ağa Turabovun adı çəkiləndə, mən kövrədəm. Heyib, çox heyib, o bizi tez tərk elədi. Bəli, bəli. Və onun sonra bir cəhətində demək istəyirəm. Yəqin ki, hamınız onu ona fikir vermişsiniz. Bu adamın üzündən bilinir ki, çox xeyirxah və səmimi insandır. Onun üzündə xüsusən Kəbirlinski rolunda onun o uşaq sayağı təbəssümü var üzündə. Xatırlayırsınız? Var, var, var. Necə adama təsir eləyir, necə xoş təsir bağışlayır. Və həmişə Həsən ağa Turabov deyəndə ilk növbədə onun o təbəssümü gözümün qabağında canlanır. Naxaq yerə Kəbirlinski onun ən sevimli obrazı deyildi. O saf, təmiz, teatr obrazı idi ki, onu yaratmışdı. Çox qəribədir ki, Həsən ağa Turabov haqqında hər kəs danışanda, baxın, hansı üzə çıxır aktorluğu, sənətkarlığından əlavə də onun şəxsiyyəti, özünə hörməti, ağayanalığı. Deyirlər, onun adı Həsən olub. Ağa adını da, yəni ona yaraşdırıblar ki, özü qazanıb. Və çox maraqlıdır ki, adından çox ona Turabov deyərək müraciət edirdilər. Həsən ağa müəllim çox nadir hallarda deyirdi. Hətta Turabov deyər. Turab da deyirdilər. Turabov, Turabov daha çox. Onun çox belə cüssəli deyildi, boy buxunu belə çox hündür boy deyildi. Amma çox belə xarizmatik. Xarizması və cəlb ediciliyi, duruşu, yerişi, ağayana, cazibə, qaməti var onda. Çox deyə bilərim, indi deyib, bax, şəxsən mənə rəhmətlik Rasim Ocaqov deyirdi, bir neçə dəfə demişdi. Deyir, rus dilində uklatçıq deyirlər. Siz bu sözü bilin, uklatçıq deyir. Ən yaxşı uklatçıqlardan biri Həsən ağa Turabov idi Azərbaycanda. O necə, bəli, dublajda. Bax, mənə şəxs, bax, indi mən onu xatırlayıram, Rasim Hoca. Deyir, o necə bacarırdı bu sözləri. Yəni, axı, tərcümə eləyəndə sözlər bilirsiniz, çox deyişir. Amma o deyir, necə salırdı, ən yaxşı uklatçıqlardan biri Azərbaycanda Həsən ağa Turabov. Mətni dəqiq otuzdururdu. Bəli, bəli, mətni dəqiq, bu çox belə maraqlıydı. Bizim fraqmentlərimiz var, deyirəm də, yaradıcılığı o qədər geniş və çoxdur ki, ona görə çalışırıq fraqmentləri də əhatə eləyək. Bu dəfə yığılan film kollajları dram və komediya filmlərindən olan parçalardır. Gəlin, baxaq. Nə olur be, sən ay Cəlil? Bugün bir kefsən. Yox, heç. Son vaxtlar tez-tez uşaqlığım düşür yadıma. Ayrı-ayrı əhvalatlar, sifətlər. Keçmişin şəkilləri gəlib durur gözümün qabağında.
ömrümün uşaqlıq çağı. Yəqin elə belə olur. Ömrün sonunda əvvələ düşür yada. Yəhərində ipək saplardan naxır, qan targası ondan geri qalmamış, altında köhləni cilov gəmirir, qızıl xallarının varmı bahası, bu at Qarabağın bəslənmişidir, köpüklərə batmış yalı qaşqası. Görünür dahi Lermontov bizim atları görəndən sonra bu şeiri yazıb. Bunu Lermontov yazıb. Musiqi haqda nə deyə bilərsiniz? Musiqi belədir ki, burada həm xalq musiqisindən, həm də müasir musiqidən istifadə olunacaq. Yo, elə deyil. Bam, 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 param, bam. İcazənizlə sizə qəzetimizin əlləri sorumluyum. Siz dünyaya ikinci dəfə gəlsəydiniz, rejissor olardınız. Ancaq xahiş edirəm, bu suala səmimi cavab verin. Yox. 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 Yaxşı, bu suala özüm necə lazımdırsa cavab yazaram. Sağ olun. Bəli, buyurun. Bağışlayın, dələsirəm. Qəzətdə oxuyarsınız. Yox, dayanın. Sağ olun. Siz necə yazırsınız, yazın ama mən sizə həqiqət edin, məşgul sizə həqiqəti. Əgər mən gələb dünyaya gəlsəydim, əgər mən qəzətdə bir dəfə dünyaya gəlsəydim. Bəsi, qurtarın bu batarı. Həksin! Bəlkə onların döbürdən oxumasıdır, xorunu! Hədə ayıbdır, kiri! Heç olmasa bir oğlan doğaydır, gələ dərd yarıydır. Qızı yaradana mən qurban. Sana birinə də, ikisinə də! Yaşıqlar elə sonanı bıraxdım getdi. O gedəndən sonra, həyat faciəyə kim baxacaq? Qoyun quzunu kim otaracaq? O, yoxsa sən? Bəlkə onu da mən eləməliyəm. Hani sonu? Hə? Cavab verin. Hani sonu? Ay, ay, dücələri! Onda laps verici bir sual. De görüm, balina saatta neçə kilometr üzür? Hə? Hədə? Ağa Zəki, 40 kilometr. Gərdən... Tap diye. Hə? Nə hayır adlı, profesör qoymamışam ki. Dünya, dünya. Onda... Ağa Zəki, mənim sənə balaca bir sualım var. Hə? Sıçan nə qədər yaşayır? Nə dedin? Sən. Cavabını tapanca kim verəcək? Sıçan. Muxtarov, səni qalxozdan çıxaranda kimin yanına gəldin? Mənim yanıma. Onda mən səni götürüb qoruqçu təyin elədim, özə baş qoruqçu. Demədim ki, fikirləşərəm. Yadından çıxır? Yo, yo, yadımdadır. O da yadımdadır ki, qoruğun direktoruna vermək adı ilə məndən 500 mat pul istədin. Sonra məlum oldu ki, o adam acından ölər, amma haramdır ki, kəsməz. Bu necə? Yadından çıxmayıb. Ondan sonra o qədər qazanmışsan ki. Yoldaş Vazilov, bu gördüklərin hamısı fərmanın alın təri ilə qazanmış. Mənə bax. Biz ölən adam haqqında film çəkirik, ya sağ adam haqqında? Bilmək istəyirsən nə haqqında çəkirik, zəhmət çək, anotatsın ox. Həyatını qurban verib, üç qızı ölümdən qutaran gənc qəhrəman komsomolçu haqqında. Bu dünyadan nakam getmiş oğlan haqqında. Bildin? Hə, İsa, sənin fikrin nədir? Mən heç nə deyə bilmərəm. Aydındır. Deməli, uşaq, qadın, qoca,
Balıq, canım sənə desin, qarpız. Ənə olsun. Zəhləvi tökmədi bunlar sənin. Elə bir kebab içirirsən, nədir? Daşdan yumuşaqlarına gəldi, keçirmişsən şişə. Bəh, kebab dedim, belə ləzzət elədin mənə. Hər şey o qədər mürəkkəmdir ki. Oğlum, sonra keçə bilmədim onlardan. Başa düşürəm sizi. Mənə elə gəlirdi ki, sənsizliyə dözə biləcəyəm, amma sonra gördüm ki, yox, bacarmıram. Bütün günü filmi yalnız sənsən. Nə yata bilirəm, nə işləyə bilirəm, sən mənə inanırsan? İnanıram. Sənə gülməli gəlməsin bu şikayətim, son zamanlar ürəyim yaman başlayıb ağrımağa. Bilirəm ciddi bir şey yoxdur, ancaq boğuluram, nəfəsim çatmır, xüsusən gecələr, sən mənə inanırsan? İnanıram. Lena, biz bir yerdə olmalıyıq. Mümkün deyil bu. Sən məni heç cür bağışlamaq istəmirsən. Axı, mən kiməm ki, səni bağışlayım ya bağışlamayım? 33 il bunu danışmırdım, ona görə ki, özü xayiş eləmişdi ki, bunu o vaxt danışım, amma çox belə gülməli olub. O vaxtlar, bilirsiniz, SSR dağılandan sonra hər bir yaradıcılıq təşkilatda təzə sədr seçirdilər. Və teatr cəmiyyətdə necə nəhəng insanlar olub, Şəmsi Bədal Beyli, Lütfiyə Riman və o vaxtda rəhbər istəyirdilər, seçdilər və seçdilər də Həsən Ağa Turabova. Amma indi çox adam onu xatırlamır ki, o vaxt onu seçəndə Azər Paşa təklif elədi ki, sədr var və birinci katib var, amma ondan başqa da prezident olsun. Yəni, o vaxt Rusiyada da, hər yerdə də bu sözü işlədirdilər, prezident sözü və teatr cəmiyyətdə prezident seçmişdilər Həsən Ağa Turabovu. Və belə olub ki, biz dörd adam oturmuşuq Azər Paşa ilə, Həsən Ağa Turabov, mən Anarla. Və birdən Azər deyir, bax, görürsünüz, biz deyir, teatr cəmiyyətdə bizdə var, sizdə kimi, sədr də var, birinci... Amma biz prezident seçdik. Bəlkə siz də yazıçılar tifaqında belə bir təklifdə, belə bir vəzifə seçəsiniz. Anar da çox belə yumora malikada deyir, yox da, onda biz eləyək ki, bu Azərbaycan ənənəsi ilə. Prezident axı bizim ənənəmizdir, onda padişah eləyək də. Məni deyir, padişah seçdirlər. Həsən bir belə buna gülmüşdü, dedi, bax, Azər, gördün, siz məni seçdiniz. Bax, bundan sonra bir yerdə danışsınız ki, prezident ya padişah, məni bir abur. Xayiş eləyirəm, indi danışmayın, sonra danışarsın. Bax, indiyəcən yadımda durdur. Yoldaş mayor, Xudayarın tanışı sarı saç qız... Dəniz kənarındakı bahar restoranın yanında düşür. Həmin restoranda da hər axşam gözəl bir qız oxuyur. O da sarı saçdır. Oho, sən nə vaxtdan belə restoran sevən olmuşsan? Gərək sən bu gecə yenə o restorana gedəsən. Yoldaş Moyer, axı maaşı hələ 10 gün qalıb. Bu dəfə mənim hesabıma gedəcəksən. Qonaq edirsin? Yox, mənimlə yox. Bax, o uşaqlı qadınla gedəcəksən. Yoldaş Moyer, istəyirsin ki, Xudayarın başına gələn mənim də başıma gəlsin. Bilirsiniz onlar necə qıskanc adamdır. Bil ki, tək gedəcəksən, hə? Daha kim getməlidir? Əri də sizinlə gedəcək. Mənə heç kəsin təşəkkürü lazım deyil. Mən öz vəzifəmi yerinə yetirmişəm. Eyni zamanda onu pozmusuz. Fotoşəkillər onların əlaqəsi barəsində heç bir sübut deyil. Yaxşı, bu söhbətə də qaydarıq. Təklifiniz nədir? Qaz ver. Təkərlərim keçəldir. Xatəsə çıxar. Üçüncü mərtəbə, beşinci otaq. Hey, lift işləmir gecələ. Qonşulardan ayıb. Hiyap! Verişimizi Həsən Turabovun oğlu Yalçın Turabovla davam edirik. Sizin bacınız, mən az əvvəl də dedim söhbətimizdə, müsahibəsində demişdi ki, atam Gəray bəy obrazı ilə öz həyatını yaşayıb.
mert, kişi xarakterli, heç kimin qarşısında baş əyməyən, sözündən dönməyən bir insan. Yani. Belə bir insan hamı onu elə tanıdı, həm həmkarları, yoldaşları, kimlə münasibəti oldusa. Bəs evdə necə idi Həsən Turabov? Həsən Ağa Turabov həyatda necə sərt, kinolar necə sərt insandırsa tamaşalarda, həyatda qayğıkeş, öz ailəsinə diqqət yetirən, lazım olan problemlər həmişə həll edən bir insandır. Mən istəyirəm bir epizod danışım. Mənim uşaqlıq xatirələrimdən qalıb, nəsə həkk olundu mənim yaddaşıma. Mənim 10-11 yaşım vardı. Mənim də atam kimi azərkeşlik edirdim Bakının Neftçi futbol komandasına. Deməli, o vaxt SSR çempionatında yarışlar keçirilirdi, futbol çempionatı. O vaxt, deməli, səhv edirəm, biz Çernomorets komandası idi, Odeski Çernomorets. Yəsən, Bakıya gəlmişdi. İndiki Tofiq Bəhrəmov adına stadionda futbol görüşü olmalı idi. Mən də atamdan xahiş edirdim ki, məni də aparsın. Deməli, atamın da o vaxt ki, Məryəm xanım düz qeyd elədi, dinamikidir çox. Yəni, həm kino, həm teatr, dublyaj sahəsi çox məşğul idi. Məsəl üçün, səhər gedirdi, axşam saat 11-12-də gəlirdi. Özü il ərzində 4-5 kinoa çəkilirdi, yəni vaxt tapılmırdı. Ailəsinə, o ailə üzvlərinə o vaxt ayıra bilməyədiyinə görə. Məsəl üçün, məni, bacı qardaşım özümünlə uşaq vaxt apardı teatra. Kino çəkiliş meydançalarını aparırdı, yəni gəzinti kimi. Yəni, vaxt olmurdu, aparsın, gəzirsin, var belə. Həmin gün mən gözləyirəm ki, atam gələcək və mən aparacaq futbola. Hazırlaşıb gözləyirəm. Səhər 8-də çıxıb atam gedib çəkilişlərə. Saat 5 oldu, 6 oldu, gəlmir atam. Saat 19-da futbol başlamalıdır. Bir gün 7-nin yarısı qapı döyüldü, atam içəri daxil oldu, evə daxil oldu. Çox yorğun. Özür deyəsən, yaddan çıxarmışdı ki, mən futbol aparacaq. Yaddan çıxmışdı. Mən dedim ki, biz futbola getməliyik. Sən mənə aparmalıydın futbola. Özür hiss elədim ki, o çox yorğundu. Mən bu sözümdən o belə duruxdu, belə fikirləşdi. Yəni, doğrudan mən söz vermişəm o xona. Yorğunam, apara bilməyəcəm səni. Mən biz məyus oldum, incimiş kimi getdim obersi otağa. Üstündən bir az keçməmiş gördüm, gəldi mənə dalınca. Dur, gedək, dedim, ara, gedək futbol. Dedim, sən yorulmuşsan axı. Deyir, yox, gedək. Yəni, baxmayaraq ki, yorğunluğu, səhərdən çıxmışdı, axşamacan çəkilişlər deyirdi. Yəni, verdiyi sözü əməl elədi, mənə apardı, bəli, söz verdi eləməli. Hətta uşağa belə. Bəli, bəli. Apardı məni, orada mən futbolda oyuna bir yer tamışa kimi baxdı, tamışa elədi. Yəni, ondan sonra qayıtda gəldi. Ondan da başqa mən istəyirəm qeyd edeyim ki, deməli, Həsən Ağa Turabov, deməli, teatrda, teatrın tarixində, həm də mənim, teatrşünaslar məndən də yaxşı bilər, Məryəm xan bilir. Yeganə direktordur ki, o seçki yolu ilə seçilmişdi ora. Təyinun seçki yolu ilə seçilmişdi ora. Mən həmişə öz həyatımda, öz həyat obrazları, onun yaratdığı obrazlara uyğun olaraq, mən də istəyirəm ki, onun xatirələrdə necə yaşayırsa, onun səvərlərinin xatirəsində, onu mən zədələməyim. Öz hərəkətlərimlə, öz fəaliyyətimlə, yəni onu qoruyub saxlayım. Və mənlə atam arasında əlbəttə ki, qırılmaz tellər vardı. Mənim üçün onu istəyirdim. İndi bax onu kino sevərlər, Turabov sevərlər onu xatırlayanda elə bir ki, onun mövcudluğunu mən istəyirəm. O sağdır. Bəzən deyirlər ki, o sizin qardaşınızın faciəli bəli, bəli. Şəkildə dünyasını dəyişməsi ona çox təsir elədi. Bəli, bəlkə bəli. O olmasaydı, bəlkə də çox yaşayardı. Bəli, bəli. Mən sizinlə razıyam. Mənim ata tərəfdə, ana tərəfdən də əcdadlarımız uzun ömürlü olublar. Yəni, 80 necə yaşayıblar, ən azı. O da yaşaya bilər. Onun atası da 80 neçə yaşında rəhmətə getmişdi, o babam da elə. Yəni, onun ölməyi elə bir ki, qırıldı, onun daxilində tellər qırıldı. O, bu həyatla heç nə saxlamırdı, yaşamaq istəmirdi. O, sonra teatrdan da getdi, elə deyilmi? Bəli, bəli, teatrdan da getdi. Bizim teatr xadimləri ittifaqının sədri idi və çox gözəl bir sədri oldu, həqiqətən. Manaqlı üzvüsü, bir manaqlı şey deyim, mən o sənədi film eləyəndə
bir dənə kadr tapa bilmədik ki, filmlərdən, hardansa yıxılıb ölsün. Ölüb, sonra yıxılırdı. Həyatında da elə oldu. O elə ayaq üstdə, kişi kimi, mərdanə. Ölüb, sonra çöküldü. Maraqlı tapıntı və müqayisə. Mən var bir epizod danışım. İndi söhbət gəldi Daşqının o faciəli şəkildə vəfatı dövrünə. Təbii ki, Həsən müəllim o itki olmasaydı, o çox yaşayacaqdı, təbii. Və o itki ilə bağlı elə bilin ki, o necə zəlzəli olar, dağıdar dünyanı. Bax, onun içində elə bir xarabalıq yarandı. Zahirən heç nə dəyişməmişdi. Qürurunu da saxlayırdı, vüqarını da saxlayırdı, öz işində görürdü, hamını hörmətinə, izzətinə qarşılayırdı. Kim onun otağına gəlirdisə, hər hansı bir problemi ilə istəyir teatrda, istəyirsə də bizim teatr xadimləri ittifaqında o həll eləməyə çalışırdı. Boş qoymurdu ona müraciət eləyən adamları. Sonra o vaxtı bizim teatr xadimləri ittifaqında dünyasını dəyişən aktyorlar haqqında xatirə gecələri keçirilirdi. Və bunu Həsən müəllim saat 3-ə salmışdı. Deyirdi ki, qoy aktyorlar məşqdən çıxıb gəlsinlər və bizim teatr xadimləri ittifaqının gözəl orada kollektivi var. Xanımlar gözəl stol açırdılar, yüngül. Həsən müəllim deyirdi ki, qoy yesinlər, rahatlansınlar. Ondan sonra oturaq, rahat söhbət edək. Mən bir epizodu danışacağım. Bugünə qədər mən onun hələ izahını verə bilmirəm. Birincisi, onu deyim ki, o səhnədə pauzanı lazım olardı, lap yarım saat o pauzanı səhnədə saxlaya bilərdi. Və pauza saxlamaq necə çətin bir şeydir. Burada bizim aktyorlarımız əyləşiblər, onlar bilirlər. Çünki sən zal sənin əlində olmalıdır. Zal sənlə nəfəs almalıdır. Pauzanı, sonra onun tamaşaçıya təlqin etmə gücü, o hansı fikri çatdırmaq istəyirdisə, onu güclü təlqin eləyə bilirdi. O translyasiya eləyə bilirdi öz daxilini və o mənfi yaxud müsbət obraz heç vaxt yaratmayıbdı. O insan yaradıb və o İskəndərdən başlayan yol kol deyə, mən onu icazə verin, onun bir gəlib 65 yaşına çatan o son dövrünə qədər yaratdıqları, onun yaratdığı obrazlar, onun elə bir ki, yol ağacı idi. Hamısı İskəndərdən şirələndi, oradan qida aldı və o obrazlarını yaradanda elə bir ki, bir bifurkasiya nöqtəsində idi də. Burada mənfi də var idi, burada canlı insanı oynuyordu. Və təzə baş vermişdi bu faciə, Daşqının faciəsi. Biz təbii hamımız iştirak eləyirdik. Biz bilmirdik, ona nə deyəsən, o sözün bitdiyi bir yer idi də. Və təxminən bir iki həftə olardı, mənə zəng elədilər teatrdan ki, Həsən müəllim səninlə görüşmək istəyir. Təbii ki, mən gəldim, girdim, Həsən müəllim otağı çox böyük idi, oturmuşdu yuxarı başda. Durdu, məni qarşıladı, zahirən heç nə dəyişməmişdi. Və sonra gəldik, belə üzbəz oturdu. Sizi inandırıram ki, Vaqif İbrahimoğlu bilirdi ki, mən burada Həsən müəllimin yanındayam. Sizi inandırıram ki, bir saat biz bax belə oturduq, belə göz gözə baxdıq və sən demə insan sözə əl atmadan necə danışa bilərmiş. O elə bil ki, bütün dərdini, bütün qəmini, bütün o itkisini o sükutla elə bil ki, hamısını mənə söylədi və təxminən bir saatdan sonra zəng oldu, götürdü telefonu, gördü ki, Vaqif İbrahimoğlu da onlar çox dost idilər. Vaqif də sevirdi ona, Həsən ağa demirdi ya, Həsən ağa, Həsən ağa, Həsən ağa, gəlmək olar, Həsən ağa, filan şey belə oldu və mən sonra icazə istədim ondan. Sağollaşdıq, getdik. Bugünə qədər bilmirəm ki, o məni nə üçün çağırmışdı. O, nə idi o hal? Gəldim Vaqifə danışdım. Vaqif
Vaqif çox pis oldu. Və elə bilin ki, həmin o halın, orada yaşadığım halın bir təxminən bir 15 dəqiqəsini də biz Vaqif ilə yaşadıq. Hamımız istəyirdik bəlkə ki... Bəlkə də o sükutu ən doğru anlayacaq insan sizi bilib, dəvət edib. Çox sağ olun, Məryəm xanım. Təşəkkür edirik. Talidir. Heç kim heç nədən sığortalanmayıb və nəticə ortadadır. Nəticədə də böyük Həsən Ağa Turabov portreti var. Bitir artıq verilişimiz, əziz qonaqlar. Sonda hamıdan qısa-qısa yekun fikirlərinizi rica eləyək. Başlayaq sizdən, Əbdülməlim. Mənim taliyim Pitevdə kinona Həsən Ağa Turabovla bağlıdır. 1960-cı ildən üzvəri, dünyasını dəyişənə kimi. Bunların hamısını qoyuram bir tərəfə. Turabovun itkisi məhsinin Ağa Məhəmməd Şahqazər itkisi oldu, Şah İsmar Xətai, Nadir Şah itkisi oldu. Çünki senariler işləyirdik, böyük planlar vardı filan. Və bunun Gərəbəy oynaması, sonra Cahandar Ağan oynaması filan tamaşada. Və bunlar hamısı ötəyi şeylərdir. Həsən Ağa Turabov, Allah Daşqını ruhu şad eləsin. Mən Daşqının bütün ailə, elçiliyi, nişanzad məsələsindir. Onda alçın uşaq yadına gəlir, gəlmir ki, mən idarə eləyirdim. Və bir gün bəlli oldu ki, Mərkəzi Komitə Ulu Öndərimizin təşəbbüsü ilə gənc kadrlara ev verilmək lazım idi. Ev verildi. Biz də gənc kadr təyinatla gəlmişik ki, nasıl idi? Hamımız da subay uşaqlarıq və Ədil müəllim rəhmətli çağırdı bizi, o cümlədə mən dedi, qada, ya təcili surət evlənməlisiniz, ya da qalırsınız kvartrant, yataqana hep yaşayırsınız filan. Ay aman, ay da neyiniyək filan eləyək, mən də institutu oxuyanda, dərs deyəndə bir öz tələbəmə göz qoymuşdum. Götür qoy elədim, oradan birdən Nəcibə xanım əhvalatı bilir, mən bir də danışmışam məsələni. Ki, zəng elədim, dedim, Həsən ağa, Xilas eləməkdi, nə olub? Dedim, bəs belə bir şey filan. Dedi, gözaltım var, dedim, var. Dedi, gəlirəm, Allahım dostu. Gəldim, gördüm ki, rəhmətli Ceyhun, rəhmətli Şahmar, rəhmətli Elxan Qasımov, rəhmətli Fərman Kərimzadə, rəhmətli Şahmar Ələkbərov. Görüyor, hamısından nəsə yığılmışıq, Turabovu gözləyirik. Demək, qızın razılığını almaq lazımdır. Təcili surətdə qeydiyyətdə düşmək lazımdır. Və o sənəd gəlib çatmalıdır idaralara. Evə görə. Evə görə ki, filan və bizi növbəyə götürsünlər. İndi bunu kimi, yedi oğlunda bərk gedən vaxtıdır. Bütün baş onunla danışır, biz hamımız yedi oğlun içkiləri filan. Burada Pioner Kinoteatr var. Orada bir qeydiyyət şöbəsi vardı. Sara Xatlıydı, Sara xanım idi, bir ad da vardı. Belə dolu bir qadın idi filan. İndi Qarayvət Çubalağa. Biz də bunu darayacaq, üzr istəyəm, qızım, yoldaşım da yanımda, o vaxt da ziyadə edir yanımda. Gedirik ki, bunun xeyir duasını alaq. Demək, zaks, iş, güc, yaddan çıxıb millət tökülüb şəkil çəkdirəncə, avtograf alan kim falan fəsməkən, nəhayət gəldi çıxdıq. Zaksa, Həsən ağa getdi içəri, bir xeyli gözlədik. Birdən gördüm içərdən rəhmətli çıxdı, qayıtdı ki, qızım, gəl. Məyə çağırmadı, qızı çağırdılar. Xanım getdi içəri filan, birazdan sonra gülə-gülə çıxdı, məyə də çağırdılar. Dedi, nə məsələdir? Sən demək, bu qadın görüb ki, hamısı artistlər yığılıb, bir də ev qızını götürüb gəliblər, hamısı, maşallah, bərk gedən adamlar filanlar, bəlkə bunu alladıblar, tuğlayıblar, yolda deliyiblər. Ki, sən demək, Həsən ağa Turabov zəmin durulmuş filan. Soruşublar bundan ki, bay qızım, bəs bunlar səni artistlər anladıb gətirib, yox elə mən də istəyirəm. İstəyirəmlə Həsən ağa Turabovun təşəbbüsü və oradan o adətin belə edir də qeydiyyətə düşəndən sonra 5 ay, 6 ay gərək vaxt gərək bilər, Sovet dönə, indi bilmirəm necədir. Və təcili sürətdə Həsən ağanın şəxsiyyəti, onun kişiliyi, qeyrəti və sözü məni Bakıda İllərin həsrətində olduğum ev mənzil almağıma qismət elədi. Yəni, mənim ailəmin, evimin ilk, üzr istəyirəm, evladım da, onun da dünyaya gəlməsi, sonra evimin olması, ailəmin qurulması və bu gün də həmin ailə həmişə Həsən ağa Turabov və Yalçın bilir. Eyni şeylə, mən Həsən ağa Turabov, demək olar ki, böyük qardaşıyım. Mən böyük oğluyam, bir qardaş əvəziyəm. Yəni, ailənin də sirri adamısı bundan bir yerdir. Və Həsən ağa Turabovun sənətdə, ondan sonrası cəmiyyətdə, ictimaiyyətdə olan nüfuzu da bəzən iş görürdü və onun həmin o nüfuzunu xeyrin görən adam biri, bax, burada oturmuşam, hələ kinoda çəkilişlərimiz mənim filmimdə, mən onun filmimdə, nə işlər, Qaçaq Nəvi filmi mənə hansı çətinliyini alıb verib Turabov gibi ki, mənə qarşı Ədil İskəndərdən sonra bir təzik var idi, imkan vermədilər. Allah o cavabın ruhunu şad eləsin, o İsa Hüseynovun əsəri
Yenicə xeyir duasını aldı məndən falan götürdü, çəkdilər, elədilər falan. Yəni bunların hamısının arxasında Turabov. Turabov haqqını haqqa vermirdi. Turabovda tərəfkeşlik yoxdu, düzlük vardı. Heç kəsin haqqını heç kəsə vermirdi. Və bir öz aramızda, indi orada çox istik, çox sıcaq bir qrupumuz vardı. İndi hamısı dünyasını dəyişib, çoxsun adını çəkdim. Orada haqqa nə idisə, son sözü, son hökmü Turabov verirdi. Falan kəs, falan şey falan oldu. Rol söhbəti olurdu, ikinci rejissor, rejissor söhbəti, senari söhbəti, nəmdə çəkilişlər falanlar, fəsmikanlar. Axırda Turabov gəlirdi, qulaq asırdı, fətvanı verirdi və heç kəs də onu müzakirə eləmirdi. Yəni, Turabovun insani tərəfləri tək elə teatrda, tikinoda, nə bilim elə belə, yəni bir dost kimi, məişətdə də öz sözün öz rolunu deyirdi. Bax, mənim taliyimdə Həsən Ağa Turabov, bugün onun hesabına mən gözəl bir ailə başçıyam, nəvələrim, nəticələrim və s. Çox sağ olun. Şəxsən Gəray bəyin təşəbbüsü ilə. Çox sağ olun. Çox sağ olun. Bəli, davam edirik. Buyurun. Bu günləri əgər biz bilmək istəyirik ki, bax, Həsən Turabovun səhnədə və eyni zamanda da yaşadığı dövr, səhnədə yaratdığı obrazlara biz nəzər salsaq, biz tanıyacağıq Azərbaycanlı o dövrdə kim olub, Azərbaycanlı xarakteri nə deməkdir, onun əqidəsi necə olubdur, onun məişəti, onun romantik əhval ruhiyyəsi, sevgisi, kədəri, nə bilim, qisas hissi, bu da olur da insanda. Yəni, bunların hamısını biz Həsən Turabovun yaradıcılığından oxuyacağıq. Öz dövrünün səlnaməsi idi. Həsən. Çox sağ olun, Məryəm xanım. Çox sağ olun. Kişi sözü özündə nə əhatə edirsə, bunların hamısı Həsən Turabovda idi. Həsən Ağa Turabov kişi idi. Çox sağ olun. Yalçın mənim, buyurun. Nailə xanım bir sözü də orada, yəni obrazlar, yaratdığı obrazlar barəsində. Mən sizlə razıyam. Onun obrazları, Qərəbə obrazı, ya da ki, Qaçar Nəbi obrazı və digərlərində onun öz daxili aləmi idi, öz xarakteri idi. Orada özünü oynayırdı, özünü göstərirdi o, yəni öz xarakterini göstərirdi. Yəni orada həyatda da elə idi, məişətdə də elə idi, məğrur. Mən dəfələrlə görmüşəm ki, misal üçün, çəkiliş meydançalarında, çəkiliş qurtarandan sonra dururdu, geyinirdi, gedirdi bir aksiyor üçün, cavan aksiyor üçün ya da kim üçünsə xahiş eləsin bir ev ya bir məişət şəraitini düzəltməsi üçün. Özü gedirdi, yəni çalışırdı ki, yaxşılıq eləsin, kömək eləsin cavanlara, gənclərə. Bu da onun xarakterinin bir seçiləsi idi. Uşaqlarını, evlatlarını, bizi də evlatlara qədər sevirdi. Bir dəfə aktyorlar evində Həsən müəllimin yaradıcılıq gecəsi keçirilirdi. Ona suallar verirdilər tələbələr. Məsələn, ən çox sevdiyiniz hansı obrazdır, o deyirdi. Ən çox, birdən biri belə götürdü, belə elədi, bilməm, Yalçının yadında, Əsgərin yadında olar. Dedi ki, ən çox sevdiyiniz qız. Dedi ki, ən çox sevdiyim, dedi, bəli, mən ən çox sevdiyim qız var. Hamımız belə qalıb, bu kimi deyək belə. Kimi deyək, dedi, bax, o dedi, sevinçdə oturum qızı. Baba, mənim qızım. O qızım çox. Gözəl. Çox şükür, həm də yanımıza gəlirəm. Həcəbə xanım. Bu qədər çox gözəl, xoş xatirələr səsləndi. Əlbəttə ki, mən bu yoldaşlar qədər belə gözəl natiqlik qabiliyyətim yoxdur mənim. Bircə onu deyə bilərəm ki, bu böyük sənətkar, böyük şəxsiyyət, böyük insan əbədi var olsun, unudulmasın. Bütün dövrlərdə, bütün nəsillər onu həmişə yad eləsin. Çox sağ olun. Bugün xatırladılar necə? Onların müəllimi olub, amma öz marşını onlara paylayırdı. Mən istəyirəm, uşaqlar bunu eşitsinlər. Yəni, biz bəzi vaxt işidirik ki, müəllimlər yığırlar pulu. Amma Azərbaycanda belə olub ki, pulu paylayırlar. Və nəinki Həsən Ağa Turabov, İnanus mənə, Səməd Vurğun da belə olub, Yusif Məmmədəliyev də belə olub, öz marşla, Üzeyir Hacıbəyli belə olub, öz marşlarını paylayırdılar. Cəfər, qabaq görürsünüz nə qədər. Bax, Azərbaycanda belə insanlar olub və mən inanıram ki, sizin aranızda da belə insanlar olub. Çox sağ olun. Turabov
Cəmi 64 il yaşadı və bu illər ərzində bacardığı qədər Azərbaycan teatr və kinosuna xidmət etməyə çalışdı və adını Azərbaycan incəsənət tarixinə qızıl hərflərlə yazmağı bacardı. Bugün biz onu xatırladıq. Onun dostları, yaxınları, həmkarları və lentlərin yaddaşına köçürülən obrazlarına baxanda bir daha düşündük ki, Həsən Turabov sənət səmasında ulduz kimi parladı. Parladı, axdı, amma sönmədi və sönməyəcək. Ruhu şad olsun. Bir daha bu fikir özünü sübut edir ki, nə qədər yox, necə yaşamaq önəmlidir həyatda. Həsən Turabovun simasında biz bir kişilik məktəbini, eyni zamanda sənətkarlıq məktəbini bugün açdıq, təhlil elədik və teatr dünyamız, teatr sevənlər var olduqca mütləqdir ki, Həsən Turabov yaşayacaq və bundan sonra hələ onun yolunu neçə-neçə gənclər davam eləyəcək. Sonda yenə də Emin Sabitoğlu musiqisi səslənəcək. Onun yaxın, əziz dostlarından biri bugün ikinci musiqini biz Emin Sabitoğlunun dünyasından eşidəcəyik. Təranə Mahmudovanın ifasında Deyərmi mahnısı. Sağollaşırıq tamaşaçılarla. Sağollaşırıq. Yeni verişlərdə görüşənə qədər. Quşlar bağça bağa girməzdən qabaq. Bağbana yetişilər heç gün dərərmi. Şələr dağda boynu kökəndə zamanı.